Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Həyata keçirilmiş əməliyyat istintak tədbirləri nəticəsində itkin düşən daha bir hərbi qulluqçu tapılaraq şəxsiyyəti müəyyənləşdirilməklə nəşinin aidiyyəti üzrə təhvil verilməsi üçün zəruri tədbirlərin görülürməsi təmin olunub. APA bildirir ki, bu barədə Respublika Hərbi Prokurorluğunun mətbuat xidməti məlumat yayıb. Allahdan bütün şəhidlərimizə rəhmət, doğmalarına səbir diləyirik.